Salam değerli müştəriler, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkməyə gəlmişik Xırdalanda. Prospekt yolunun kənarında. Qazlı qupçalı binada 16 mərtəbəli binanın orta mərtəbəsində ümumilikdə 87 kvadrat metrdən ibarət 3 otağa düzəlmə mənzildir. Burada yerləşir mənzilin qonaq otağı. Qonaq otağının da qarşı hissəsində mətbəx salınıb. Mənzil tam təmirli mənzildir. Alıb köçüb dərhal yaşaya bilərsiniz. Binada qaz və qupça var. Burada mətbəx salınıb. Mətbəxdən eyvana keçməyə yer qoyulub. Eyvanın biri bağlanıb, biri açıq saxlanıb. Bu eyvan bağlanıb, digəri isə açıqdır. Buradan keçək qonaq otağına. Burada yerləşir qonaq otağı. Bir kvadrat metre mənzilin 1000 manatdan təklif edilir. Daha sonra geçen yatağı otağıyla tanış olaq. Bu birinci yatağı otağıdır. Buradan da keçirik ikinci yatağı otağına. Burada da yerleşir ikinci yatağı otağı. Bu otaqdan eyvana keçməyə yer qoyulub. Eyvan təkrədən bu otaqdan keçiləndə açıq vəziyyətdə saxlanılıb. Giriş hissədir bura. Dəhlizdə mebel yığmaq üçün kifayət qədər iri yer qalıb. Zövqlə təmir edilib, işıqlı evdir. Burada yerləşir. Sanuzel bütün aksesuarların yeri nəzərdə tutulubdur. Ətraflı məlumat əldə etmək istəsəniz, YouTube kanalımıza abunə olun və bizi Instagram səhifəmizdə izləyin. Bugünə bu qədər. Təşəkkür edirik. Sağ olun.